Sosial şəbəkələrdə, metro stansiyalarında sərnişinlərdən COVID pasportunun tələb edilməsi barədə məlumatlar yayılıb. Məlumata görə, güyə bəzi metro stansiyalarının girişində polis əməkdaşları və metro nəzarətçiləri sərnişinlərdən COVID pasportu tələb edir. Məsələ ilə bağlı Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov trendin sorğusuna cavab olaraq bildirib ki, yayılan məlumatlar həqiqəti əks etdirmir. Metro stansiyalarının heç birində sərnişinlərdən COVID pasportu tələb edilmir. Metro nəzarətçiləri stansiyaların girişlərində, vestibüllər və platformalarda Nazirlər Kabineti yanında operativ qərargahın tələblərinə əməl olunması barədə sərnişinlərə tövsiyələr edir. Qaydalara uyğun hərəkəti xahiş edirlər. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kif və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev isə trendə açıqlamasında bildirib ki, ictimai nəqliyyatda avtobuslarda, metro stansiyalarda COVID-19 pasportu ilə bağlı hansısa məhdudiyyət yoxdur. Sərnişinlərdən yalnız tibbi maskadan istifadə etmək tələb olunur. Onun sözlərinə görə polis tərəfindən ictimai nəqliyyatda avtobuslarda, metro stansiyalarda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə etməyən şəxslərlə profilaktik söhbətlər aparılır. Əsassız bəhanələr gətirən şəxslərə koronavirus infeksiyasının fəsadları və mövcud sanitar gigiyenik tələblər izah olunur. Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş koronavirusun profilaktikasına dair metodiki göstərişlərə əməl etməyən şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə inzibati tənbih tədbiri tətbiq olunur. İctimai nəqliyyatda avtobuslarda, metro stansiyalarda COVID-19 pasportu ilə bağlı hansısa məhdudiyyət yoxdur. Sərnişinlərdən yalnız tibbi maskadan istifadə etmək tələb olunur. Hərəkət iştirakçılarından, sərnişinlərdən, sürücülərdən bir daha xahiş edirik ki, koronavirusun daha da çox yayılmasına imkan verməmək üçün karantin rejimi qaydalarına əməl etsinlər, özlərinin və digər şəxslərin sağlamlıqlarına biganə yanaşmasınlar.